Əvvəla mən sizi yeni il mübarizliyi ilə əlaqədar təbrik etmək istəyirəm. Mən onu qeyd etmək istəyirəm ki, ilk yeni il sərgisi burada Xətai Sənət Mərkəzində çox gözəl qrafika sərgisini açılır. Bu əlamətdən bir şeydir. Yəni o deməkdir ki, bundan sonraki sərgilər bundan da yüksək olmalıdır, yüksək profesional olmalıdır. Yəni heykəltər açılır, rəngkarlıq, dəxli yoxdur. Hatta bu üçün mənim üçün çox belə sevincli haldır ki, biz neçə illərdir Azərbaycanda qrafika sərgisini açmıyor. Yəni bu ilk başlanğıcdır. Mən hesab edirəm ki, belə təşkil edəcək hər iki ildən bir, bu belə bir formatdır, Biennale formatıdır. Gələn iki ildən bir bu sərgini, qrafikanı inkişaf edəcək. Ümumiyyətlə, çünki qrafika çox maraqlı sənətdir. Cəmaatın çoxu Azərbaycanda bir rəngkarlıq məşğul olur. Ancaq qrafikanda potensialı çox böyükdür. Akademiyada qrafiklər yetişir, kitab qrafikası yetişir. Bax, burada çox gözəl kitab qrafikası görəcəksiniz, nominasiyalar. Sonra burada komiksləri görəcəksiniz. Bunlar ilk dəfədir ki, belə yüksək səviyyədə, belə bir möhtəşəm zalda insanlara nümayiş olur. Yəni, bunlar hamısı müəyyən bir məsələlərdir. İkinci odur ki, və ya qoyduğundur ki, bizim məqsədimiz oydur ki, burada olan fəxri qonaqlar, rəssamlar, qrafikalar, klassiklərinin çoxunluğu yaşayan rəssamlar da bir növ ustad dərsi keçirlər gəncəyə. Yəni onlar baxırlar ki, bu ustad dərsdən necə olar? Əgər biz orada iştirak eləsəyirik, mən sanırım ki, mükafatlar çatmazdı. Ona görə biz belə bir format götürdük ki, biz ancaq iştirak edirik, qonaq kimi. Bu gənclərə yol verir. Ancaq iki ildən sonra belə olmayacaq. Bu gənclər bir şey peşəkar olacaq, biz də peşəkar olacaq. Onda yarışma daha da ciddi olacaq. Ona görə mən istəyirəm ki, bugünkü nominasiyaları alanları təbrik edeyim. Və çox şey yapmasın. 4-cə yaxın işdən 70 seçilsən, ondan da bir 5-6 dən mükafat edir. Çox ağır işdir. Müsibəl heyətindən çox demokratik, çox belə obyektiv özləri görəcəksin. Sənətkarlığa, profesionallığa aparan işlərə söz verir. Ona görə bir təbrik edirəm. Yeni zübarə, yeni qrafika sərgisi zübarə. Sağ olun.